Ağdamda tütün məmulatları daşıyan yük avtomobili qəza törədib. Hadisə rayonun Quzanlı qəsəbəsində qeydə alınıb. Vektor firmasına məxsus 1988-ci il təvəllüdlü Əmirov Fərhad Allahverdi oğlu idarə etdiyi Fiat markalı 99CX712 dövlət nömrə nişanlı yük avtomobili hərəkətdə olan 1984-cü il təvəllüdlü Allahverdiyev Azər Rizvan oğlunun idarə etdiyi VAZ-21015 markalı 10RS215 dövlət nömrə nişanlı minik maşını ilə toqquşub. Nəticədə hər iki avtomobilin sürücüsü müxtəlif xəsarətlə Ağdam Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.